105 min manata Zabrat Məhəmmədli yolunda Kubçalı 4 otaqlı yeni bir həyət evi satışa çıxıb dəyərli dostlar. Kürsülü qoşadaşı inşa olunub, qazo suyu işığı çəkilib, daimidir. Sənədlər tam qaydasındadır, evin də torpağında kubçası var. Bir daha qiymətini qeyd edirəm. 105 min manatla satışa çıxıb, real alıcıya da endirim olacaq. Kim alacaqsa Allah xeyrini versin. Daxil olaq evə. Aboyları vurulub, kombi istilik sistemi xətti çəkilib. Evin döşəməsi bütövlükdə istipoldur. Sol tərəfdə mətbəxi, sağ tərəfdə qonaq otağı yerləşir. Təmiri səliqəlidir. Bir daha ev haqqında məlumatı qeyd edim. Zabrat Məhəmmədli yolunda yerləşib Kubçalı 4 otaqlı həyət evidir. Evin də torpağında kubçası var, kürsülü qoşa daşla tikilib. Qazo suyu işığı çəkilib, daimidir. Qiyməti 105 min manatla satışa çıxıb. Real alıcıya da endirim olacaq. Kim alacaqsa Allah çoxlu-çoxlu xeyrini versin. Hər hansı bir sualınız olsa səhifəmizdə əlaqə nömrəsi var. Əlaqə saxlayıb məlumat ala bilərsiniz. Diqqətiniz üçün minnətdarıq.